Niyə yeni il gələndə insanlar ümidli olurlar? Ümidli olurlar. Ümidləri bir də yeni ilədir də. Normalda ümidləri gerçək olmayan insanlar da ümidlərini yeni ilə bağlayan. Amma normalda insanlar, ümidləri gerçəkləşən insanlar ilin fəslinə zadına baxmırlar. Hər zaman gerçək olur. Yəni. Olubmu ki, yeni il gəlsin, ümidləriniz gerçəkləşsin? Mənim hər gün ümidlərim gerçək olur. Bu yeni ildə nə istəyirsiniz? Yeni ildə? O qədər də böyük istəyim yoxdur. Amma balaca normal bir şeylər istəmişəm, onlar hamısı gerçək olub. Gerçək eləyirlər, sağ olsunlar. Niyə yeni il gələndə insanlar ümidli olurlar? Çünki rəqəm, baxmayaraq ki, rəqəm dəyişir, amma insanlar elə bilirlər ki, həyatda böyük bir dəyişiklik olacaq. Dəyişiklik də istərsiniz, ümid oyadır insanda, buna görə məncə. Yəni siz ümumiyyətlə dəyişiklik gözləyirsiniz mü hər zaman yeni ildən? Hər zaman yox, bəzən. Bu ilə amma gözləyirəm. Məsələn, nə istəyərdiniz bu yeni ildə? Yeni ildə diplomuma görə iş tapmaq istəyərəm. Diplomuma uyğun iş, bəli. Fikirləşirlər ki, yəqin gələn il uğur gətirərdi onlar, ona görə yəqin. Bəs olubmu ki, yeni il gəlsin və uğur əldə eləyəsiniz? Yox, olmayıb düzün desəm. Yox. Bəs bu yeni ildə nə gözləyirsiniz? Yeni ildən yaxşılığa doğru dəyişiklik gözləyirəm. Yaxşılığa doğru gözləyirəm ki, hər şey olacaq, inşallah. Niyə yeni il gələndə insanlar ümidli olurlar? Ümidli olurlar? Valla, heç də ümidli insanlar görmədim bu həyatda. Bu iki ilin içində heç ümidli insan görmədik. Yəni, heç olmuyor ki, yeni il gəlsin, siz ümid eləyəsiniz ki, köhnə ildə əldə etmədiyinizi yeni ildə əldə edəsən. Yox. Yox. Çünki necə hər şey getdikcə bahalaşır, ona görə yaşama çətinləşir, ona görə heç nə ümid qalmadı daha yaşamağa. Yəni, bu ildən siz heç nə gözləmirsiniz? Yox, heç nə gözləmirik. Məncə olmurlar. Yəni, heç olmuyor ki, yeni il gəlsin, ümidli olasınız. Yox, vaxtdan gedir. Ümumiyyətlə, yeni ildə nəsə gözləyirsiniz? Yox, eyni şeydir. Yəni, zaman artan virtualdır da, yaşanacaq artan ritualdır, başqa heç nə deyil. Nə üçün yeni il gələndə insanlar ümidli olurlar? Çünki təzə ildə təzə arzular, istəklər olur ona görə. Bəlkə də köhnə ildə qalır, köhnə problemlər. Təzə ildə o problemləri yaşamaq üçün. Yəni, olubmu ki, yeni il gəlsin və köhnə problemlərinizin həllini tapsın, daha böyük uğurlar əldə edəsiniz? Keçən illər, məsəl üçün, olmuşdu 2017, o qədər problem vardı, 2018 o problemləri yaşamadım, olub. Bəs bu ildən arzunuz nədir? Bu ildə arzum, çox arzum var, amma əslində qalsa istəyərdim, hələ ki, real olmayıb, amma olmağını istərdim. Hər halda keçmiş ildə nəyəsə bulmadıqlarını gözləyirlər, yəni bu ildə ona görə olar da, hər halda elə. Bəs olubmu ki, köhnə ildə əldə etmədiklərinizi yeni ildə ümidləriniz doğrultusun özün və əldə eləyəsiniz? Yox, bu gedişinə yox. Heç vaxt olmuyor. Məsələn, bu ildə nə gözləyirsiniz? Yox, sekretdir, onu demək olmaz. O arzulardır, herkəsin ürəyində olur. Yəni, biri var şəxsi arzu, biri var ümumi arzu. Yox, şəxsi arzu ürəyimdədir. Ümumi arzu nə? Hamı bizdən Qarabağ dərdidir. Qarabağ dərdidir. Ancaq, ancaq. Ki, bəlkə bizim başqa dərdlərimiz də bitər. Qarabağ dərdi bitsə, bizim dərdlərimiz də bitəcək. Düzdür. Təbii ki. Orada yeni sözü var da, yəqin ki, ondan irəli gəlir. Yeniliklərdə həmişə ümid olur da. Olubmu ki, yeni il gəlsin və ümidləriniz gerçəkləşsin? Ümiddir də bu, qardaş. Yəni, ümid eləyirsən ki, gerçəkləşə bilər. İnşallah ki, gerçəkləşə hər kəsin ümidi. İnşallah. Bu yeni ildə nə gözləyirsən? Çox şey. Çox şey. Yəni, heç bir şey gözləmirlər deyənə, yoxsa necə? Yox, hər bir insan öz gələcəyini, öz təsvirini özü təyin eləyir. Uşaqlıqdan uşaqda baba hər kəsə nəz arzusu olduğu kimi hər hələ bir cür yaşla böyüyür də. Yəni, uşaqlıqdan təsəvvürlər belə böyüyüb də. Yəni, olubmu ki, yeni il gəlsin və ümidləriniz gerçəkləşsin? Elə olub, olub, elə olmayıb, olmayıb. Məsələn, bu ildə nə gözləyirsiniz? Bu ildən, yəni ki, məktəb qutabı insana daxil olunur.